Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan 10 ölkənin Ankara'daki səfirini persona non grata elan etməyi tələb edib. Türkiyə Prezidenti bu barədə Eskişehirdə çıxışı zamanı deyib. Erdoğan bununla bağlı Xarici İşlər Nazirinə müvafiq tapşırıqlar verdiyini qeyd edib. Mən Xarici İşlər Nazirimizə lazımi göstərişləri verdim və onların persona non grata elan edilməsini tələb etdim. Onlar Türkiyəni başa düşməlidirlər, tanımalıdırlar, əks halda ölkəmizi tərk edəcəklər. Xatırladaq ki, oktyabrın 19-da 10 ölkənin ABŞ, Almanya, Danimarka, Finlandiya, Fransa, Niderland, İsveç, Kanada, Norveç və Yeni Zelandiyanın Ankara'daki səfirləri 2016-cı ilin iyulunda FETÖ terror təşkilatı tərəfindən Türkiyədə dövlət çevrilişinə cəhdə iştirakda ittiham olunan Osman Kavala'nın məhkəməsi haqqında sosial şəbəkələrdə səsləndirdikləri ifadələrlə əlaqədar olaraq Türkiyə Xarici İşlər Nazirliyinə çağırılmışdılar.